Necə olur ki, İranın Ermənistanla olan əlaqələri onun dövlət siyasəti olur, Azərbaycanın İsraillə olan əlaqələri onun dövlət siyasəti olmur? Bəs necə olur ki, Türkiyə İranla, daha doğrusu Ermənistanla iqtisadi ticari əlaqələr quranda bu Azərbaycana xəyanət olur? İran hərbi siyasi əlaqələr quranda bu Azərbaycana xəyanət olmur? Necə olur ki, İran Xristiyan Rusiyaya, digər Xristiyan ölkəsi ilə müharibədə pua verir, amma erməni qəsbkarları ilə müharibədə Azərbaycana ancaq dua göndərir? Hə? Sonra necə olur ki, 30 il ərzində İranın heç bir qırmızı xətti görsənmir, İran hamilə qalmır? Amma Azərbaycan öz tarixi torpaqları olan Zəngəzuru istəyəndə İran o saat hamilə qalır və onun qırmızı xətti görsənir həmin torpaqlarda. Maraqlıdır, atası kimdir? Və necə olur ki, İran ətrafında Azərbaycan, Türkiyə, Pakistan, Əfqanistan kimi müsəlman ölkələrin heç birlə dostluq əlaqələri qurmadan iki qəsbkar dövlət, Rusiya və Ermənistanla daha yaxın siyasi, iqtisadi, ticari, nə bilim, hərbi əlaqələr qurur. Mənim üçün maraqlı olan nədir? İllərlə İranı tərifləyənlər bugün ağzına su alıb durublar. Fürsət düşən kimi yenə tərifləyirlər. Amma mən heç birində qeyrət, şərəf görmədim ki, onların biri bir dəfə İranın Azərbaycana qarşı olan bu, belə deyək ki, sözlü təcavüzünə qarşı çıxsınlar. Qırmızı xətt məsələsi. Yəni, necə olar? Yəni, bir insanın beyninə necə yerləşə bilər ki, bir şiə ölkəsi, digər bir şiə ölkəsinin, Azərbaycan bilirsiniz, şiə çoxlu toplumu, dini toplum olaraq, yəni şiələrin daha çox yaşadığı bir ölkədir. 30 il o ölkənin sakinləri, bir qonşu, tarixi birliyi olan bir dövlət kimi lap götürürəm, dini də qoyuram qırağa. Sonra tərkibində türk dillilərin çox yaşadığı ölkə kimi götürürəm. Nəysə, bu necə ola bilər ki, 30 il ərzində bu qəsbə, bu işğala qarşı susan İran birdən-birə Azərbaycanın bir neçə hərbi taktiki hərəkətinə qarşı çıxsın, sərhəddə qoşun yeritsin, müəyyən açıqlamalar versin. Dövlət səviyyəsində bir qəsbkar dövlətin ərazisini özünün qırmızı xətti adlandırsın. Yaxşı, bu qədər vaxt ərzində niyə bunu demirdiniz? Yaxşı, bugün Ermənistan Amerika ilə əlaqələri genişləndirir. Nancy xanım, belə deyək, Nancy Pelosi gəlir Ermənistana. Niyə İran bəyanat vermir ki, Ermənistana niyə gəlir bir siyonist dövlətin başçılarından, rəhbərlərindən biri? Niyə demir? Necə ola bilər ki, Azərbaycanın İranla olan böyük sərhəddi qırmızı xətt olmadı. Necə ola bilər ki, bu illər ərzində İrana qarşı böyük bir sərhəd xəttində heç bir təxribat olmadı, amma Zəngəzur ərazisində bir sərhəd xətti olsa, bu İrana qarşı təxribat olacaq. Hansı məntiqlə bunu ortaya qoymaq olar? Bir balaca vicdanınız və şərəfiniz olsun deyirəm. Ən azından çıxın və dindarsınız, amma biraz da vətən təşəbbüsünüz olsun. Çıxın bu haqda öz sözünüzü deyin. Deyə bilmirsinizsə, siz qorxaqsınız. Deyə bilmirsinizsə, bu İranlı ağalarına qarşı çıxa bilmirsinizsə, siz onların qabağında alçalmış şəxsiyyətiniz var deməli. Deməli, sizin onların əlində kompromatlarınız var ki, səsiniz çıxmır. Heç biriniz İranın bu bəyanatına qarşı çıxmırsınızsa, onda siz qorxaqsınız. Başqa vaxt kişilikdən danışmayın. Yaxşı? Kişilik kiminsə ailə üzvlərini, kimisə şəxsiyyətini söymək və təhqir eləməklə göstərilmir. Kişilik qol gücü ilə göstərilmir. Kişilik, bax, bu vaxtı göstərilir ki, öz xalqının, vətəninin, gələcəyinin, öz bayrağının, sərhədlərinin keşiyində durursan. Bu kişiliyi 44 günlük müharibə vaxtında hamı göstərdi. LGBT-sindən tutmuş liberalı olsun, bilmirəm, homoseksualı olsun, şiəsi, sünnisi, ateisti hamı göstərdi sizdən başqa. Çünki sizin içinizdə bu yoxdur. Belə İran pərəstlə, aftafalarsınız siz, aftafalar.